Azərbaycan xalqının çox əsrli tarixi yadelli işğalçılara qarşı qəhrəmanlıq mübarizəsi ilə zəngindir. Tariximizdə azadlıq mübarizəsinin parlaq səhifələrindən biri Xürrəmilər hərəkatıdır. Bu hərəkat müəyyən fasilələrlə 60 ildən çox davam edib. Xürrəmilər hərəkatının şərti olaraq 3 mərhələyə ayırmaq olar. Birinci mərhələ Xürrəmilərə qədərki dövrü, ikinci mərhələ Babəkə qədərki dövrü əhatə edir. Üçüncü mərhələ isə Babəkin Xürrəmilər hərəkatına başçılıq elədiyi dövrdür. Əslində bu üç mərhələnin hər birinin özünə məxsus bir dövrü var idi, vaxtı var idi, hərəkətləri var idi ki, onunla bu mərhələləri bir-birindən ayırmaq olur. Birinci mərhələ 748-756-cı illəri əhatə edirdi. Həmin dövrdə Azərbaycanda bir neçə üsyan baş verib. Həmin üsyanlar zamanı Ərəb xilafəti demək olar ki, lərziyə gəlib. Əsasən bu üsyanlar Bərdə, Beyləqan, Şirvan və Dərbəndə əhatə etmişdi. Həmin vaxtlarda xilafətdən böyük bir ordu göndərildi və bu üsyanlar yatırıldı. Buna baxmayaraq, hərəkət yeni bir vüsət aldı və yaxın zamanlarda bir qədər sonra həmin hərəkətin ikinci mərhələsi başladı və bu ikinci mərhələ də artıq birbaşa olaraq Xürrəmilər hərəkatı adlandırıla bilər. Xürrəmilərin qarşısında duran əsas vəzifə vətəni yadellilərin tapdağından qutarmaq idi. Üsyançılar tarixdə ilk dəfə olaraq yadelli işğalçılara qarşı mübarizədə azadlıq rəmzi kimi qırmızı bayraq qaldırdılar. İlk vaxtlarda hərəkətə başçılıq edən Cavidanla başqa bir nüfuzlu üsyançı Əbu İmran arasında kəskin müharibə gedirdi. Cavidan Bəz qalasının sahibi Xürrəmilər hərəkatının başçısı idi. Onun rəhbərlik elədiyi Xürrəmilər ərəblərə qarşı bir neçə dəfə üsyana qalxıblar. 816-cı ildə növbəti döyüşlərin birində Cavidan və Əbu İmran bir-birlərini öldürdülər. Cavidanın dul qadınının təşəbbüsü ilə Xürrəmilər icmasına rəhbərlik Babəkin əlinə keçdi. Həmin vaxt Babəkin 18 yaşı vardı. Babəkin özü 798-ci ildə Ərdəbil şəhərində anadan olub və kiçikən, balaca olarkən öz atasını itirib. Mənbələrin verdiyi məlumata görə onun atası quldurlar tərəfindən öldürülüb. Bundan sonra elə gənc ikən Babək çoban kimi çalışıb, bu məcburiyyətdə qalıb ki, ailəsini dolandırsın, daha sonra sərbanlıq edib və dəvə karvanlarını aparıb, yol göstərib onlara, onların sərbanı olub. Babəkin bütövlükdə həyatını dəyişən hal isə o olub ki, o təsadüfən Cavidanla rastlaşıb və Cavidan onun nə qədər bacarıqlı gənc olduğunu görərək Xürrəmilər hərəkatına cəlb edib və onu özü ilə Bəz qalasına aparıb. Xürrəmilər icmasına başçı olduqdan sonra Babək bu vaxta qədər baş vermiş üsyanları təhlil elədi. Onların uğursuzluğunun səbəblərini araşdırdı. Babək belə bir qənaətə gəldi ki, ölkəni Ərəb əsarətindən yalnız xalqa ayağa qaldırıb silahlandırmaqla xilas eləmək mümkündür. O, öz adamlarını Azərbaycanın hər yerinə göndərib, onları Ərəblərə qarşı müharibəyə çağırırdı. Ölkənin hər yerindən minlərlə vətənpərvər igidlər silahlanaraq Babəkin bayrağı altında toplandı. O vaxtki məlumata görə, təkcə atlı xürrəmilərin sayı 20 min nəfər idi. 819-cu ildə xərifə xürrəmilərə qarşı ilk nizami ordu göndərdi. Üsyançılar həmin ordunun qarşısına çıxaraq ərəbləri əzdilər. Bundan sonra 10 ilə yaxın müddətdə xərifə Azərbaycana bir neçə ordu göndərdi. Amma onların hamısı xürrəmilər tərəfindən darmadağın edildi. Az qala dünyanın yarısını fəth eləmiş xilafət ordusu Azərbaycandakı qeyri-nizami ordu qarşısında acizlik nümayiş etdirirdi. 829-cu il iyun ayında Həştadsər dağında xürrəmilərlə ərəblər arasında böyük savaş baş tutdu. Ərəblər bu döyüşün həll edici olacağına və xürrəmlərin mövcudluğuna son qoyulacağına ümid edirdilər. Onların qarşısında duran əsas məqsəd Bəz qalasını ələ keçirmək idi. Bu döyüşdə ərəblər ağır məğlubiyyətə uğradılar. 830-cu ildə Həmədan şəhəri yaxınlığında gedən döyüşdə də ərəblər məğlub oldu. Bütün bu qələbələr təbii ki, Babəki də onun ətrafında olanları da arxayınlaşdırırdı. Amma belə olan şəraitdə arxayınlaşmaq olmazdı, çünki Xürrəmilər böyük bir imperiyaya qarşı, Ərəb xilafətinə qarşı mübarizə aparırdılar. Və Ərəb xilafətinin rəhbərliyi gərək nədən hadisələri diqqətlə öyrəndikdən sonra anladılar ki, Xürrəmilər hərəkatını xaricdən məğlub etməyə çox çətindir. Bunun üçün də onlar Xürrəmilər hərəkatının daxilində parçalanma yaratmaq üçün fəaliyyətə başladılar. Və bu fəaliyyət xüsusilə də Afşin ordu komandanı təyin edildikdən sonra genişləndi. Yəni, olduqca
qüdrətli bir sərkərdə olan türk mənşəli Afşin çox gözəl başa düşürdü ki, ordunu məğlub etmək üçün onun rəhbərliyi arasında çaxnaşmalar, müəyyən söz-söhbətlər yaratmaq lazımdır. O gözəl başa düşürdü ki, Babək özü qüdrətli bir sərkərdə olsa da, onun ətrafında olan digər sərkərdələr, digər komandanlar da kifayət qədər ona sadiq və olduqca bacarıqlıdırlar. Odur ki, Afşin onların arasında münasibətləri körləmək üçün fəaliyyətə başladı, əks kəşfiyyat fəaliyyətini həyata keçirməyə başladı və tədricən Babəkin ətrafında olanların kimləri isə onlardan məhv etməyə, digərlərini öz tərəfinə çəkməyə, Babəkdən üz döndərməyə sövq etdi və bunu demək olar ki, məharətlə həyata keçirməyə müvəffəq oldu. Amma bu qələbələr daimi olmadı. Xilafət bütün diqqətini Azərbaycanda cəryan edən hadisələrə yönəltdi. 833-cü ildə Həmədan yaxınlığındakı 2-ci Həmədan döyüşü baş tutdu. Şiddətli döyüşdə xürrəmilər ilk dəfə olaraq ağır məqlubiyyətə uğradılar. 835-ci ildə Afşin Ərəb ordusuna baş komandan təyin edildi. O, döyüşə başlamazdan əvvəl bir sıra vacib taktiki təşkilatı işlər gördürdü. Öz qərargahını xürrəmilərin istehkamına yaxın olan Bərzəndə köçürtdü. Əks kəşfiyyat işləri gördü. Bunlar da öz nəticəsini verdi. Babəkin yaxın silahdaşları aradan götürüldü. Xürrəmilərin idarə etmə sistemində boşluqlar yarandı. Xilafət komandanının bu hərəkətləri və xürrəmiləri zəiflətməyi əlbəttə ki, olduqca məharətlə həyata keçirilirdi, amma xürrəmilər də bunu görəndə özləri də rahat oturmur və bu mübarizədə başqa metodlar axtarırdılar. Babək kifayət qədər güclü bir sərkərdə və dünya görüşü geniş olan bir insan olduğu üçün o yeni metodlar arayırdı, yeni metodlar axtarırdı. Ərəb qoşununa qarşı artıq açıq mübarizədə davam gətirə bilməyən xürrəmilər yenə partizan müharibəsindən geniş istifadə edirlər. Bu partizan üsulla aparılan müharibə təbii ki, ərəbləri qıcıqlandırırdı. Babək və onun qoşunu ərəblərin təchizatını pozmağa çalışır, ərəblərin gətirilən yeni qüvvələrini parçalamağa çalışır, ərəblərin azuqəsini götürərək xürrəmlərin düşərgəsinə gətirməyə çalışırdı ki, bu da ərəb ordusunun həm təchizatını, həm də onların əhval ruhiyyəsinə olduqca mənfi təsir göstərirdi. Lakin müharibənin bir qayda olaraq Azərbaycan ərazisində aparılması müsbət təsiri ilə yanaşı mənfi təsirini də göstərirdi. Adamlar uzun sürən müharibədən artıq yorulmuşdular. Müharibələr zamanı əhaliyə və əraziyə dəyən ziyanlar özünü ordunun təchizatında da biruzə verirdi. Bununla da Babəkin tərəfdarları arasında narazılıq halları artırdı. Belə zəif cəhət düşmənin diqqətini cəlb eləməyə bilməzdi. Düşmən yeni qüvvələr cəlb etməklə güclənir, xürrəmilərsə tərəfdaşlarını itirirdilər. Babəkin tərəfdarları və müttəfiqləri olan Səhil İbn Sumbat, İbn Bəyiz, Əbu Musa və başqaları tədricən ondan uzaqlaşdılar. Babək zəiflədiyini görürdü, amma döyüşü davam etdirməkdən başqa yolunun olmadığını da bilirdi. Təəssüflər olsun ki, Babək bunu anladığına görə döyüşə atıldığı zaman Babək cəmiyyətdə o qədər də düzgün başa düşülmürdü. Babəkin hətta bəzi silahdaşları ondan üz döndərib geri çəkilirdilər. Verilən vədlərə onlar uyurdular və beləliklə də həmin hərəkətdən, döyüşlərdən uzaqlaşırdılar. Buna baxmayaraq Babəkin əzmkarlığı, Babəkin vətən sevgisi, Babəkin azadlıq sevgisi, xalqına olan məhəbbəti bu döyüşləri davam etdirməyə onu sövq etdi və Babək xilafətə qarşı sona qədər mübarizə aparmaq haqqında qərar qəbul etdi. O başa düşürdü ki, döyüşmək Azərbaycanın müstəqil olaraq yaşamasına şans verir. Müstəqillik isə əhalinin nisbətən firavan yaşaması demək idi. Təcrübəli sərkərdə olan Babək taktiki hərbi manevrləri ilə düşmənin planını pozmağa çalışırdı. Onun gördüyü tədbirlər düşməni çıxılmaz vəziyyətə salırdı. 836-cı ildə Həştadsər dağı yaxınlığında 2-ci Həştadsər döyüşü baş tutdu. Döyüşdə xürrəmilər ərəblər üzərində parlaq qələbə çaldılar. Ərəb sərkərdəsi Afşin Babəkə sülh təklif elədi. Onu inandırmağa çalışdı ki, bağışlanması haqqında xərifədən fərman alacaq. Afşinin fikrincə belə sülhə nail olunsa, hər iki tərəf üçün sərfəli olar. Xəlifə Babək kimi nüfuzlu, cəsur, yenilməz sərkərdəni öz tərəfinə çəkər və onun qüvvəsindən Bizansa qarşı müharibədə istifadə edə bilər. Babək xəlifənin təklif elədiyi böyük vəzifənin, imtiyazların və hədiyyələrin qəbul edilməsini xalqına xəyanət kimi qiymətləndirdi. Bu isə müharibənin davam etdirilməsi demək idi. Xəlifə onun imperiyası daxilində nəzarətindən kənar ərazilərin və bütöv bir ordunun mövcudluğuna göz yuma bilməzdi. Son nəticədə bu hərəkat ərəb xilafətinin dağılmasına gətirə bilərdi.
Belə olduqda, həlledici döyüşün baş verəcəyinə şübhə qalmırdı və bu döyüş daha yaxşı silahlanmış və təchiz olunmuş düşmən üçün əlverişli bir vaxtda, 837-ci il avqustun 26-sında başlandı. Xəlifə bütün ordu qüvvəsini xürrəmilərə qarşı yönətmişdi. Babəkin müttəfiqə olan Bizans imperatorunun 100 minli ordusu arxadan ərəblərə zərbə endirməli idi. Lakin Bizanslıların bu cəhdi də bir nəticə vermədi. Bütün günü davam edən döyüşdə düşmən əskərlərinin dəfələrlə çox olmalarına baxmayaraq, xürrəmilər əfsanəvi rəşadət göstərdilər. Vətənin cəngavər oğulları müqəddəs torpağımız uğrunda döyüşdə ölməyi şərəf saydılar. Ərəblər çətinliklə də olsa Bəz qalasına daxil oldular. Afşinin göstərişi ilə qalanı dağıtdılar. Bəz qalasının süqutu və ailə üzvlərinin həlak olmasından sonra Babək Bizansa üz tutdu. O, Arrandan keçərək Bizansa doğru irəliləyir və istəyirdi ki, Bizansa tərəf getdikdən sonra orada yeni bir ordu toplasın və yenidən xilafətə qarşı mübarizəsini davam etdirsin. Həmin vaxtda Afşin artıq Babəkin əf olunması, Babəklə barışıq haqqında xəlifədən razılıq məktubunu almışdı. Amma Babək yenə də bunu rədd etmişdi. Belə olduqda xəlifə fikrini dəyişdi. Onu diri tutub verən adama 2 milyon dirhəm mükafat verəcəyini bəyan elədi. Babək, Bazarçayın sol sahilində, Şəki qalasında keçmiş müttəfiqi Səhil İbn Sumbatla qarşılaşdı. Dostluğu pula və şöhrətə satan Sumbat, Babəki alladıb öz mülkünə apardı. Onun təhlükəsizliyinə təminat verdi. Sonra da xəyanət yolu ilə onu ərəblərə təhvil verdi. Babəki Afşinin Bərzənddəki düşərgəsinə aparıb, sonra xəbəri xilafət sarayına çatdırdılar. Həmin ilin sentyabrın 15-də Afşin Babəki Bərzənddən Samirəyə apardı. Yola düşməzdən əvvəl Babək Afşinin icazəsi ilə sonuncu dəfə Bəz qalası ilə vidalaşdı. O, onun vətən torpağı ilə son görüşü oldu. 838-ci il martın 14-də xəlifə Mötəsimin əmri ilə Babək edam edildi. İşgəncə zamanı cəllad kötüyünə yaxın məsafədə dayanan adamlar belə onun iniltisini eşitmədilər. Babək tutulduqdan sonra onu çox ağır bir cəza gözləyirdi və bu cəzanı da Babək aldı. Amma bu cəzası ilə də, dünyasını dəyişməsi ilə də Babək dünyaya Azərbaycanlıların mərdliyi, cəsarəti haqqında bir mesaj göndərdi. Həmin vaxt hadisəni görmüş bir ərəb müəllifi yazır, yəni olduğu kimi statı gətirmək istəyirəm. Xəlifə cəllada əmr etdi ki, onun gözləri qarşısında Babəkin əllərini və ayaqlarını kəssin. Cəllad əvvəlcə Babəkin biləkdən sağ əlini kəsdi. Qan axanda Babək sol əli ilə bütün üzünü qana boyadı. Xəlifə ondan niyə belə etdiyini soruşduqda Babək xəlifəyə bildirdi. Qorxuram ki, bütün qanım axıb qurtarsın və üzümün rəngi qaçsın. Adamlar da elə başa düşərlər ki, mən əvvəlcədən ölümdən qorxmuşam. Mən üzümü qana boyadım ki, bənizim solğun görünməsin.